Bu rəvayəti Türkiyənin İstanbul şəhərində yaşayan Rafa Naxçıvanskinin adından böyük qardaş Lənkəranski Rövşənə həsr edirəm. Yaxşıların yurdu Azərbaycanın, adına layiq olan yaxşı insanın, rəhmətimizlə ruhunu şad edək, Lənkəranski Rövşəni yad edək. Böyük qardaşın şərəfli adına, yurdumuzun layiqli övladına, İlahidən rəhmətimiz var bizim, Rövşən adına hörmətimiz var bizim. Qəlbimizdə daim əzizdir Rövşən, silinməzdir, paçdır, təmizdir Rövşən. Təmiz adı ilə yazılıb yaddaşa, rəhmət olsun əziz böyük qardaşa. Adına salam olsun haqqın adından, Rövşən çıxmaz yaxşıların yadından. Oğru adına layiq olub həyatda, İstər azadlıq, istər qazamatda, yaşadığı hər saatı Lənkəranski, yaşayıb oğru həyatı Lənkəranski. Rövşən Lənkəranskinin adını biz çəkmişik hər yerdə qadam tərtəmiz. Harda çətin gəlib sorağı millətin, böyük qardaş olub dayağı millətin. Qürbət eldə xalqın əziyyətin çəkib, Azərbaycanın qeyrətin çəkib. Adı böyükdür, hörməti dağlar qədər, olub olacaq şöhrəti dağlar qədər. Millətimin iftixarıdır Rövşən, ürəklərin şah damarıdır Rövşən. Sənin yoxluğun acıdır bizlərə, təmiz adın baş tacıdır bizlərə. Adını unutmayıb Azərbaycan, doğma cənub torpağı xan Lənkəran. Barabuskoy mirdə Lənkəranski, dünyada hər yerdə Lənkəranski. Azərbaycanlıların fəxridir, bu millətin talışların fəxridir. Yaxşıların böyük qardaşı Rövşən, oğruların dostu yoldaşı Rövşən. Heyib bahar baxsız xəzanə döndü, böyük qardaş əbədi nişanə döndü. Rövşəni dünya cavan aldı bizdən, arzu olunmaz zaman aldı bizdən. Qəlbimizdə öz yolu var Rövşənin, oğru yolu düz yolu var Rövşənin. Yaxşı çıxmaz yaxşıların yadından, yaxşılara salam yaxşı adından. Sən haqqı demsən hər sözündə Rövşən, adın silinməzdi izində Rövşən. Hər addımda hər söz